İşləmək lazımdır qızım. Vallahi işləyərəm. Nə qədər? 3 aydan sonra işləyəcəm. Elə olsun ki, elə bir iş olsun, bacardığın iş olsun. Mən demirəm sən bacarmayan. Yatıram, o psixiski belə yatırır məni. Kim yatırır səni? Malicə olunur. Anı olsun malicə olunur. Malicə həmişə olunmur ki. Dayı dedi, malicə olunmuşam, sağalmışam da. Bu insanları elə baxam, öyrətmək lazım deyil. Bircə dəfə, bircə dəfə. Bu danışanlar mən o şey öldürür ya bunun sözləri. Göz qabağında mənə nə göz qabağında nə istəyirsən sən? Sizinlə mən nə isə danışıram, nə istəyirsiniz mənə? Mən sənə bir şey istəyirəm, verim. Düz danışmırsan. İnsanları müzakirə elə baxmaq lazım deyil. Milyoner həyatı yaşayır. Elə baxmaq lazım deyil. Milyoner həyatı yaşayır. Mən dövlətimdən istəyirəm, Elgiz. Milyoner həyatı yaşayıram mən. Elgiz kimdən istəyir? Elgiz də xalqa, Elgiz cibindən istəyir. Elgiz demiş belə xalqından istəyir. Onu cəmaatdan istəyir. Sən deməli oturmazsan, cəmaat sənə gətirib pul verməlidir. Cəmaatdan pul istəyir. Bə kimdən istəyirsən? Kimə tutmuşsun? Mən hamıya əl tutmuşam. Heç kimə əl tutmuşam.